Dünyanın böyük şəhərlərində geniş yayılan mototaksi xidməti 2 aydan çoxdur ki, Bakıda da fəaliyyət göstərir. Estetik baxımından zövq oxşayan nəqliyyat vasitələrinin üstünlükləri kifayət qədərdir. Xüsusən də bu cür taksilər yay mövsümündə əla vasitədir. Yağışlı və küləkli havada motosikletdən istifadə təhlükəsizlik baxımından tövsiyə edilmir. Qardaş ölkə Türkiyədən dost tanış tapdıq, onlardan maraqlandıq, necədir, nə cürdür, yəni xidmət ümumən. İşin xırdalıqlarını öyrəndik. Hal-hazırda application üstündə işləyirik. Application-ımız hazır olsun, bəzi məsələlər var. Onlar da öz həll yolunu tapsın, ondan sonra fəaliyyətə başlayacaq yenə. Qiymətləri necə taksi şirkətlərində hava yolu vasitəsilə ölçülür, yəni bizdə də eyni qaydada hava yoluna ölçüləcək, yəni ona uyğun qiymətlər təyin ediləcək. Paytaxtda yaranan tıxacdan qurtulmaq üçün istifadə edə biləcəyimiz ən rahat nəqliyyat vasitələrindən biri də mototaksilərdir. Xüsusən də günün pik saatlarında bu cür taksilərə müraciət edənlər kifayət qədərdir. Mototaksilərdən adrenalin üçün sifariş verənlər də az deyil. Əlbəttə, hər işdə olduğu kimi bu peşənin də bəzi çətinlikləri var. Yollarda digər hərəkət iştirakçıları mototaksilet sürücülərini birmənalı qarşılamırlar. Maşınlar hələ də örgəşə bilmir, yəni sağından soluna baxmadan. Məsələ, tıxasda sağda biraz boş yer qalır, motosikallar orayla davam edir və insan istər-istəməz taksilər və yaxud normal maşın sürücüləri baxmadan sağ aynasına sağa verirlər. Qəzaları çox vaxt bunun üçün olur. Amma üstünlükləri odur ki, tıxasda qalmırsan, adrenalin, benzin sərfiyyatı. Və istədiyiniz yerə A nöqtəsindən B nöqtəsindən istədiyiniz vaxt gedib çata bilirsiniz. Mototaksilər digər nəqliyyat vasitələrindən fərqli olaraq ekologiyaya mənfi təsir göstərmir və nəqliyyat yükünün yüngülləşməsində vacib rol oynayır. Hər halda yeni fəaliyyətə başlayan bu taksilər həm gənclər üçün əyləncəyə çevriləcək, həm də mənzil başına vaxtında çata biləcəklər. Asifan Aslanova, Fərid Ələkbərov, Teleseher.